İcra hakimiyyətinin nümayəndələri, polis olmaqla, Maliyyə Nazirinin əməkdaşları olmaqla qanunsuz surətdə mənim evimi söküblər. Hansı ki, evimdə 3 mülkiyyətçinin adı ola-ola. Qanunsuz şəkildə bizi məhkəməyə verirlər, məhkəmədən xəbərimiz yoxdur. Yəni, sonradan bu işlər ki, kimlərin başına gələcək, indidən xəbərdar olsunlar ki, bunlar heç kimin məsləhət eləmədən, heç kimin xəbəri olmadan hər bir vətəndaşı verirlər məhkəməyə, özlərinin istədiyi qanunu çıxardırlar, sonra da gedirlər, sökürlər. Sovetski sakini Yaşar Əliyev və onun digər iki ailə üzvünün bu gecə yatmağa yerləri yoxdur. Bugün səhər saatlarında evinə polis əməkdaşları gələrək onları bölməyə aparıb. Evi sökməmişdən qabaq bizi polis şöbəyə apardı, izahat yazdırmağa. 4 saat bizi saxlayandan sonra gəldim, gördüm ki, evim mənim yoxdur. Nə pulumu veriblər, nə mənə yer yurd veriblər, nə kirayə göndəriblər. Öz başınalıq baş alıb gedir. Əliyevlər ailəsi polis bölməsində də, məhkəmələrdə də evin qanuni olaraq onlara məxsus olduğunu və söküntüyə razılıq vermədiklərini sənədlərlə göstərsələr də bunun heç bir faydası olmayıb. Prezidentin fərmanı ilə Milli Məclisin təsdiq elədiyi torpaq haqqında qanunu saymırlar. Bu vətəndə adamlar ki, mənə dedi, o sənədlər ki, göstərdim söküntü komissiyasına, dedi, bu boş kağızlardır. Deməli, ölkədə verilən qanun, verilən fərmanlar, bu, yaramaz məmurlar üçün boş şeydir. Məhkəmə orqanlarının bəzi hakimlərdə, deməli, Maliyyə Nazirliyi ilə əlbir olublar. Ələxsus da Cəmaşir Yusufovun adamları var orada. Hər bir kimi 30 adamı, 300 adamı burada məhkəməyə verirlər. Heç bir məhkəmə sakinlərin xeyrinə qərar çıxartmır. Hamısı öz istədikləri qanunu çıxardırlar və cəmaatın pulunu mənimsəyirlər. Hazırda çarəsiz vəziyyətdə qalan ailə başçısı bu gecəni elə burada açıq havada keçirib, daha sonra məhkəmə ilə öz haqlarını tələb etməyə davam edəcəyini deyir.